İnsanlar özünü ifadəyə qədim zamanlardan ehtiyac duyub. Bu ehtiyac danışıq, daha sonra isə yazının formalaşmasına səbəb olub. Keçmişi bugünə gətirən yazının necə yarandığını bilmək istəyirsiniz? Elə isə magi izləyin. Eramızdan əvvəl ilk yazı təsvir və nişanlardan ibarət idi. Onlar daş üzərində yazılıb. Bu təsvirlərlə insanlar fikirlərini çatdırırdı. Yazı yaranan ilk illərdə işarələr çox sadə, primitiv olsa da anlaşılan deyildi. Amma qədim Misir və Mesopotamiyada mixi yazılar və hieroqliflər təxminən 600 işarədən ibarət idi. Hər işarə bir sözü ifadə edirdi. Onları yadda saxlamağın çətinliyini yəqin ki, təsəvvür edirsiniz. Daima yazıdan istifadə edən tacirlər üçün isə bu iki qat çətinliydi. Beləliklə, onlar işləri asanlaşdırmağa başladılar. Finikiyalı tacirlər hər işarəni bir səslə əlaqələndirərək dünyada ilk əlifbanı yaratdılar. Eramızdan əvvəl 9-cu əsrdə Finikiya əlifbasından müxtəlif ölkələrdə istifadə edilirdi. Hətta bu simvollar başqa dillərdə də əlifbanın yaranmasına səbəb olur. Tədqiqatlara görə, Yunan, Ərəb, Yəhudi və başqa dillərdə hərflərin yaranması Finikiyalılarla bağlıdır. Qədim Yunanlar yazı yazmağı Finikiyalılardan öyrənib. Hətta Yunan hərflərinin adları da Finikiyalıların dilindədir. Bu haqda Yunan tarixçisi Herodot yazıb. Finikiyalı tacirlər özləri də bilmədən dünya mədəniyyəti üçün böyük bir addım atıblar. Onların sayəsində yazı geniş kütlə üçün əlçatan olub. Müasir dövrümüzdə isə həyatı yazısız təsəvvür eləmək olmaz. Yazı həm də imzadır, magilar. İmzanız hər zaman seçilsin.